sənə 500 dollar pul verirəm. Amma ki, masazırdan gedib mənə 5 manat pul tapbalsan birindən. Razısan? Razıyam. Salam dayı. Salam. Üstünüzdə 5 manatınız olmaz? Yoxdur, yoxdur. Yoxdur. Üstümdə yoxdur, aşağıda tutqanın cibində var. Siz götürürəm. Hə. Məndə belə eləyətdə 4 manat var. İkimizdə yəni bölə bilərik. Cibinizdə 5 manat olmaz, yolda qalmışam. Aşağı nə lazım? Yolda qalmışam, buranı tanımıram. Mən görürüm burada 5 manat olmalıdır, görürüm mənə 5 manat. Çox sağ olun. Sağ olun. Aşı yaxşı yox. İndisə dostlar, vaxtı çox azalır və gəldi. Tapa bildin 5 manatı. Bu harda tapdın? Sənin 5 manatın masazırdan. Qəşək. Bana haqq elədin 500 dollar. Allah 500 dollar, 5 manatımı ver. Heç inanmırdım ki 5 dollar verəsiz mənə əslində.